Yaddaş çəkiliş qrupu yola çıxıb, səfərə çıxıb. Yolumuz Ağsuyadır. Ağsu dolanbacılarını keçəndən sonra rayon mərkəzində tanınmış bir şəxsiyyətimizin doğulduğu həyətdə qonaq olacaq. Qəhrəmanımız həqiqətən gözəl bir insandı və sənətkardı. Bu adamın adını sizə deyəcəm. Mütləq deyəcəm. Bu, Rasim Balayevdir. Çoxdan bəri planladığımız işi nəhayət ki, bu il həyata keçiririk. Deyəsən, düşmüşəm onun izinə. Onun izinə düşmüşük, deyəsən. Gedib doğulduğu həyətə, bir də oxuduğu məktəbə baş çəkəcək və bir də uşaq gənclik dövrlərində arzu etdiyi sənətə gələn yol müəyyən bir Azərbaycan kinosundan keçir. Həmin o kinonun çəkildiyi ərazidə də olacaq. Rahat əyləşin. Sizi Rasim Balayev haqqında, sevimli sənətkarımız haqqında buraxılışa dəvət edirik. Milyon dəfə ölərik Dondan dona girərik Sevilərik, sevərik Milyon həyata gəlib Milyon dəfə ölərik Ağsunun mərkəzindəki köhnə məhəllələrdən birindəyik. Balayevlər ailəsi bu həyətdə yaşayırdı. Onların ailəsi böyük ailə idi. Böyük və mehriban bir ailə. Əhməd və Zümrüd Balayevlərin 8 evladı var idi. 1948-ci il avqust ayının 8-i ailə üçün əlamətdar hadisə idi. Mənim oğlum olub. Çox arxayın danışırsınız. Oğul istəyirsiniz? Bizim nəsildə ancaq oğlan uşaq olur. Onların oğlu dünyaya gəlmişdi. Uşağın adını Rasim qoydular. Deyəsən, çox xoş bir zamanda və xoş saatda dünyaya göz açmışdı Rasim. Çünki onun böyük gələcəyi var idi. Əhməd Balayev partiya işçisi idi. Rayonda, Ağsu şəhərində tanınmış insanlardan biri idi. Həyat yoldaşı Zümrüd xanım gözəl bir insan idi və öz oğlunu, Rasimi həkim görmək istəyirdi. Amma deyir, sən saydığını say, gör fələk nə sayır. Rasim tamamilə başqa bir sənət haqqında düşünür. Atalar məsələdir. Axtaran tapar. İgidin başı qalda gərək. Yorulmadan döyüşən qələbə çalar. Bu həyət yenə də Balayevlər ailəsinindir və Rasim müəllimin kiçik qardaşı Rasəddin Balayev bu həyətdə yaşayır. Ata-baba həyəti insanları hər zaman özünə cəlb edir. Axı, atadan qalma o həyəti qoyub getmək olmaz. Rasim Balayev də öz ata-baba həyətlərinə tez-tez gəlir və gəlmək bir tərəfə qalsın, bir zamanlar özünün göz açdığı, köhnəlmiş olan evi müasir evlə də əvəz etdilər qardaşlar. Çünki bu həyət onlara atalarından və babalarından miras qalıb. Elə bil, uşaqlığım qayıdıb. Elə bil, heç kimi toxumamışam. Heç şəhərdə yaşamamışam. Ayaq yalın çəmənlikdə qaçıram. Qayğım zadım da yoxdur. Hər şeydən də yağış ətri gəlir. Səni başa düşürəm, oğlum. Bu sənin ürəyinin yaddaşıdır. Darıxıram sən üçün, ata. Yəqin yorulursan. Bəzən olur. Ulduzlara baxıram. Ətrafdakı dağları seyr eləyirəm. Ziyadın deyinməsinə qulaq asıram. Onda bütün yorğunluğum çıxıb gedir. 1955-ci ildə 7 yaşı olanda valideynləri Rasimin əlindən tutub məktəbə gətirirlər. Evlərindən bir qədər aralı olan 3 nömrəli məktəb. Budur həmin o məktəbin, köhnə məktəbin binası. O, 10 il bu məktəbdə təhsil alır. Belə demək mümkündürsə, artıq məktəbdə oxuduğu dövrdə Rasimdə müəyyən dərəcədə bacarıq əmələ gəlir.
Bu bacarığı o təxminən 8-9-cu sinifdə oxuduqda xüsusilə qabardır. Mədəniyyət evində, dram dərnəyində nümayiş etdirir. Zaman keçir. Məktəbə olan tələbat tamamilə fərqlidir. Köhnə məktəb artıq tələblərə cavab vermir. Ona görə məktəbin həyətində daha böyük ərazidə müasir məktəb inşa edilir. 3 nömrəli məktəb buradır. Amma bu məktəb Rasim Balayev üçün doğma olan məkanlardan biridir. Elə orta məktəbdə oxuyanda bir ədəbiyyat müəllimimiz vardı, Nabat xanım. Rəhmətə gedib, Allah rəhmət eləsin. Deməli, o ədəbiyyat müntəxabatı vardı qabaq, bilmirəm, indi var ya, yoxdur. Onda, məsələn, Cəfər Cabbarlını keçəndə o ədəbiyyat müntəxabatında onun əsərləri açırdı. Deyirdi, məsələn, Aydın və yaxud Sevil, nə bilim, başqa əsərləri. Onu rol bölgüsü eləyirdi sinifdə. Hərə ifadəli oxuyurdu da, əlbəttə ki, biz aktyor dördük. Amma mən radioza da çox qulaq asırdım. Ona görə o aktyorları təqlid eləyirdim. Ona görə deyəsən, o məndə yaxşı alınırdı. Sonra mən tənəffüslərdə zatlı şeir deyirdim, o məktəbin radiosunda. Sonra da rəhmətli Səməndər Rızayev gəldi, dram dərnəyi yaratdı. Buradan Ağsu aşırımından Ağsu şəhəri necə gözəl görsənir. 1958-ci ilə qayıdaq. O zaman Rasimin 10 yaşı var idi. Günlərin bir günü rayonda xəbər yayıldı ki, aşırımlarda film çəkiləcək. Qəhrəmanlara həsr olunan film çəkiləcək və film Uzaq Sahillərdə adlanırdı. Yerli cəmaat axın-axın gəlib filmin kinonun çəkilməsinə baxırdı. Və bu baxanlar arasında 10 yaşlı uşaq da var. Həsrətlə baxır və artıq qəlbində nəsə oyanır. Bu vaxta qədər onun ən bəyəndiyi bir aktyor da vardı. Uşaq yaşlarından Raçkapuru çox sevirdi. Amma indi gözünün qarşısında çəkilən bu filmə baxandan sonra o daha bir qəhrəmanı sevməyə başlayacaq. Mehdi Hüseynzadənin rolunu yaratmış Nodar Şaşıqoğludan çox xoşu gələcək. Və öz-özlüyündə deyəsən, gələcəkdə kim olacağını qət eləyəcək. O böyük aktyor olacaq. O kinoda qəhrəman obrazları yaradacaq. Bütün bunlar illər keçəndən sonra olacaq. Amma burada 1958-ci ildə çəkilən film bitdikdən sonra, hamı evinə qayıdandan sonra o da öz doğma Ağsu şəhərinə qayıdacaq. Qəlbində müəyyən məhəbbət və gələcəyə olan ümidlərlə. Ağsu'da Rasimin yaxın bir dostu var idi. Çox istedadlı bir insan idi. Aralarında 1-2 il fərq var idi. Həmin dostunun adı Səməndər idi. Rızayevi nəzərdə tuturam. Səməndər Rızayev İncəsənət İnstitutuna məktəbi bitirdikdən sonra imtihan vermişdi, amma birinci ili daxil ola bilməmişdi. O doğma rayona qayıdır və Ağsu'da Mədəniyyət evində dram dərnəyi açır. Öz yaxın dostlarını, istedadlı insanları dərnəyə dəvət edir. Bu istedadlı gənclərin arasında təxminən 8-ci sinifdə oxuyan, 8-9-cu sinifdə oxuyan Rasim də var. Belə demək mümkündürsə, dram dərnəyində Rasim Balayevin ilk müəllimi elə yaxın dostu Səməndər Rızayev olub. O, həm də aktyorluq sənətinin sirlərini gənclərə, o cümlədən Rasimə də aşılamaqla onda aktyorluğa daha çox həvəs oyadıb. İlk baxışdan adi görünən bir hadisə sonradan böyük həmkarlığa və dostluğa çevriləcək. Onlar bir neçə filmdə həm də tərəf müqabili olacaqlar. Teymur sakitləşdi, çıxıb gedir.
Qocalıb Teymur, sinirləri xəstədir. Varislərinin arasında birlik yoxdur. Azərbaycanın xilasına çox qalmayıb şair. Başsız bədəni xilas eləyəcəksən? Mən fəzildən keçdim. Səni saxladım. Sən əvəz elərsən onu. Gedirəm. Vətəndə mənim muradım asil olmadı. Dayan! Nizamidən sonra bizim ikinci belə şairimiz olmayıb. Sənin divanın bir orduya bərabərdir. Qal, kömək elə! Ala bilmərəm şah. Nə üçün axı? Çünki divanın bir orduya bərabərdir. Sənsə ikinci ordu istəmirsən. Fəzli öz taxtına qurban verdi. Müridlərin qanını su yerinə axıtdın. Qulluq eləyə bilmərəm mən sənə şah. Mənə yox. Sən Azərbaycana gərəksən. Bəşəriyyətə gərəyəm mən. Əlvida. Rasim üçüncü kursda təhsil alırdı. Qış sesiyası ərəfəsi möhkəm xəstələnir. Rayona qayıdır. Özü öz xatirələrində söyləyir ki, rayona qayıtdım ki, anamın şəfalı əllərinin mənə dəyməsindən tezliklə şəfa taparam. Amma xəstəlik keçmir ki, keçmir. Daha da şiddətlənir. Və belə qərara alınır ki, o xəstəxanaya müraciət etsin. Bura Ağsu şəhərinin köhnə xəstəxanasıdır. Rasim yaxın dostu ilə bərabər xəstəxanaya gəlir. Xəstəxananın həyətində çoxlu insanlar vardı və bu insanlardan biri ilə dostunun sözü çəp gəlir. Deyəsən, məsələ böyüyür, dava edirlər. Rasim öz dostunu xilas etmək üçün davaya qatılır. Əməlli başlı böyük bir mücadilə yaşanılır. Milis nəfərləri, dalaşanları, o cümlədən Rasimi və dostunu milis şöbəsinə aparırlar. Sən demə, onların dalaşdığı şəxs keçmiş Respublika prokurorunun yaxın qohumuymuş. Milis şöbəsində, Gəncədə ona iş kəsirlər. 100 gün həbsxana. Nəsimini aparırlar! Yaxın gəlməyin. Qan tökülər! Buraxın! Hayır, bizim elçimizdir! Elçini həbs et, məmuru fəbəs et! Həriyyəti paymal eləyirsiniz! O kılıncı mən qayırmışam, məni kəsməz! Rasim Balayev öz xatirələrində söyləyir ki, gənclikdə çox burnum yuxarı idi. Həyata əyləncə kimi baxırdım. Həyatın dərin mənasına bir o qədər də əhəmiyyət vermirdim. Bu 100 günlük Gəncə həbsxanasında qaldığım dövr mənə çox təsir etdi. Və demək olar ki, onu əməlli başlı islah edir. Həbsxanadan çıxmaq bir o qədər də rahat olmur. 100 günlük həbs həyatı onun həyatını dəyişir. Gəncədə, həbsxanada həyat nədir sualının cavabını o tez anlayır. İnstitut həyatı böyük sual işarəsi doğururdu. Yaxşı tələbə idi, əlaçı idi və yaxşı da insan idi. Yaxşı yoldaş idi. 5-6 nəfər yaxın dostu, tələbələr o zamanki İncəsənət İnstitutunun rektoru Rahib Hüseynovun yanına gedirlər. Xahiş minnətə ki, onu kursa bərpa eləsin. Rahib müəllim onu istedadını, bacarığını nəzərə alaraq kursa qəbul edir. Amma şərt kəsir. İstedadını, bacarığını nəzərə alaraq səni kursa bərpa edirəm. Amma bir də belə hadisə baş verərsə, onda məndən heç bir şey görməyəcəksən, deyə Rahib Hüseynov Rasim Balayevə bildirir. Onu nəinki kursa qəbul edirlər. Əvvəllər buraxdığı hissələrin də üstündən keçirlər. İstedadı var idi və Rahib Hüseynov onun gələcəyini görürdü. Məhz buna görə 5-6 nəfərin içərisində bir nəfərin belə istedadlı bir gəncin mədəniyyətdən uzaq düşməsini qəbul edə bilmirdi. Beləliklə, Rasim yenidən tələbə həyatına qayıdır və institutu müvəffəqiyyətlə bitirir.
1969-cu ilin yayıdır. Bu dövrə Rasim Balayev uğurla və inamla baxır. O institutu bitirib baxır. Və Rasim Balayev dram teatrına gəlir. O burada işə düzəlmək istəyir. Aktyor kimi çalışmaq istəyir. Amma bütün yerlər dolduğuna görə köməkçi hissəyə qəbul edirlər. Bu isə iddialı aktyoru qane etmir. Və Rasim Balayev tərəddüd içərisindədir. Qalım, yoxsa gedim, getməyə, Ağsuya qayıtmağa qərar verir. Heç kimi təqsirləndirmirəm mən, heç kimi. Nə də aman diləyirəm. Məzun olan Rasim Balayevin dram teatrı ilə bağlı istəyi, belə desək, oxu daşa dəyir. Bu hadisə ona xeyli təsir edir. Gənc və iddialı aktyor bir qədər depressiyaya düşür. Amma bu hadisədən onun köhnə sözün yaxşı mənasında tanışı, tanıdığı insan, şəxsiyyət, İncəsənət İnstitutunun rektoru Rahib Hüseynov xəbər tutur və Rasim Balayevi öz yanına dəvət edir. O zamanlar İncəsənət İnstitutunun nəzdində tədris teatrı var idi və öz tələbəsinin, məzununun istedadına yaxşı malik olan və gözü sərraf olan Rahib Hüseynov Rasim Balayevi öz yanında işə qəbul edir. Dünyada xeyirxah insanlar var və bu xeyirxah insanlardan biri də Azərbaycan Film Kinostudiyasının direktoru Ədil İskəndərovdur və Rasim Balayev Ədil müəllimə müraciət etmək üçün kinostudiyaya yollanır. Məni sahib gəlmisən, çox sağ ol. Ədil müəllimin qapısı bağlı olmazdı. Rasim Balayev fürsətdən istifadə edib Ədil müəllimlə görüşür və dərdini ona bildirir. Avala, sən bura niyə gəlmisən? Burada Şahmar Ələkbərov, Həsən Məmmədov, Amalə Pənahova, Leyla Bədirbəyli və bu kimi böyük sənətkarlar üçün qapı açıqdır. Sən indiyə qədər hansı filmə çəkilmisən deyə sualını verir. Müsbət cavabı almır və Ədil müəllim bir anlıq fikrə gedir. Heç bir filmə çəkilməyən və aktyorluq qabiliyyətini bələd olmadığı bir insanı necə kinostudiyaya qəbul etmək olar? Amma Rasim Balayevi diqqətlə süzərək ona söyləyir. Boybuxunun əladır, gəl belə edək. Mən səni bir illik sınaq müddətinə işə qəbul edirəm. Bir il ərzində kinoya çəkildin, qalırsan. Yox, əgər çəkilməsən, onda özün ərizəni yazıb buranı tərk edərsən. Razılaşırlar. Bir il müddəti 73-cü ilə qədər davam edir. Bu o il idi ki, Rasim Balayev Nəsimi filminə çəkiləcəkdi. Dəhdətin şəhrində seyran eylərəm. Mən səni cismində heyran eylərəm. Sirrimi aləmdə pünhan eylərəm. Adəmi həm həq, həm insan eylərəm. Əzl-i həqdir vaqifi əsrarımız. Əzl-i həqdəndir həmə ənvarımız. Əzl-i həq göstərmişi dikarımız. Əzl-i həqdir, Əzl-i həq memarımız. Əzl-i həq! Ey özündən bir xəbər qafil oyan. Həqqə gəl ki, həq deyil batil oyan. Olma fani aləmə mail oyan. Mərifətdən nəsnə qıl hasil, oyan! Arxada gördüyünüz o iki mərtəbəli bina bir zamanlar şəhərin məşhur təbib xanalarından biridir.
müalicə alınan bir yerdir. Ne içinse xəstəxanaya Şamiyanın adını vermişler. Sovet dövründə biz belə şeylerin şahidi olurduk. Ama qəhrəmanımızın hayatında bu xəstəxana büyük rol oynayıb. Beləliklə, Rasim Balayev dram teatrına qəbul olunmamasından, qismən işsizliyindən və sonra ailədə baş verən faciədən, atası Əhməd Balayevin vəfatından, evləri olmadığından, kirayənişin kimi qalmalarından, ümumiyyətlə dolanışıqdan, o vəziyyətdən depressiya düşür, xəstəlik tapır və onu bura, bu xəstəxanaya yerləşdirirlər. Uzun müddətli müalicə hələ ki heç bir fayda vermir və Rasim Balayevin səhhətində yaxşılığa doğru heç bir dəyişiklik yoxdur. 70-ci illərin əvvəllərində, ehtimal edirəm ki, bu hadisə 72-ci ilə təsadüf edir. Nəsimi kinofilminin hazırlıqlarına başlanılır. Həsən Seyidbəyli Nəsimi obrazının axtarışlarındadır. Müxtəlif insanlar, müxtəlif sənətkarlar nəzərdən keçirilir. Və birdən Həsən Seyidbəyli tədris teatrında gördüyü gənc bir oğlanı xatırlayır. Necə də Nəsimiyə bənzərliyi var deyə düşünən Həsən Seyidbəyli onun axtarışına çıxır. Məlum olur ki, Rasim Balayev ağır depressiyadan əziyyət çəkir. Vəziyyəti o qədər ağırdır ki, o ümumiyyətlə heç bir yeniliyi qəbul edə bilmir, istəmir qəbul etmək. Onun yanına gəlirlər, inandırmağa çalışırlar ki, baş rolu o ifa edəcək. Amma Rasim imtina edir, məni bu vəziyyətdə çəkə bilməyəcəksiniz. Qardaşım Şahxandan vəsiyyət eləmişdi ki, nəslimizdən kim ölsə, hamısı onun qəbrinin yanında dəfn olsun. Gedirəm, qəbrimizi qazdırım. Qorxuram ki, çəklişlər yarımçıq qalar, odur ki, bəlkə başqa aktyor axtarasız. Amma Həsən Seyidbəyli öz fikrindən dönən deyildi. Və bir də Həsən Seyidbəylinin kinoda bir missiyası da var idi. O, əsasən baş rollara və ya filmin əsas qəhrəmanlarını bir o qədər də tanınmayan yeni gənc sənətkarlardan istifadə edirdi. O, Rasimi yola gətirir. Və məhz bunun üçün onu Mərdəkanda yerləşən sanatoriyaya göndərirlər. Sanatoriyada müalicəsi ilə yanaşı, o həm də ssenari ilə tanış olur. Və günlərin bir günü, yaxşı günlərdən birində onun bütün inamı özünə qayıdır. O çəkiliş meydançasına gəlir və Azərbaycanın görkəmli şairi İmadəddin Nəsiminin obrazını yaradır. Nəsimi filmində çəkiliş meydançasına qayıtmaq onun özünə inamını da qaytarır. Bir qədər vaxt keçəcək və Azərbaycan kinosunda Rasim Balayev erası başlayacaq. Ay ilə günəş hüzünü heyranıdır, müşk ilə əmbər saçın tərfanıdır. Nəsimi aləmin sultanıdır. Günlərin bir günü kinostudiyanın dəhlizində gedir və Ədil müəllimi gözləyir. Qarşılaşırlar. Nə oldu bala? Kinoya çəkilə bildinmi? Bəli, deyə Rasim Balayev bildirir. Elə isə sözümüz sözdür. Sən
kinostudiyada qalırsan. Və mən belə Nəsimiyə çəkildim, sonra gəldim, durdum kinostudiyanın dəhlizində. Ədil İskəndarov oradan çıxanda hamı gizlənirdi. Bilirsən niyə? O koridorda boş gəzən adamı görürdü, deyirdi ki, qadın, sən ki, dərzoya yatsıq, sən işin gücün yoxdur. Avara-avara gəzirsən. Amma mən çıxdım onun qabağına ki, görüm bu, mən axı filmi görməmişdim, burada göstərmişlər, mən Lənkərandaydım. Gəldim, indi bunun gözünə görükmək istəyirəm ki, mən görsün, görüm nə deyəcək. Birdən gəldi belə, salam verdi, keçdi, birdən gördü. Qada, sənsən, gəl sənə bir öpüm belə. Deyirəm ki, Ədiz Aziz, mən qaldım. Sən qaldın, qaldın sən. Ondan sonra qaldım. Qaldın. Yaxşı, kimdir Nəsimi? Sualına ən gözəl cavab filmin son epizodudur. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Rasim Balayevin demək olar ki, kinoda ilk böyük işi məhz Nəsimi filmiydi. Bundan əvvəl o bir epizodik rola çəkilmişdi. Amma Nəsimi tamam başqa idi. Gənc aktyoru üçün bu böyük bir sınaq idi. Maraqlıdır ki, dövlət səviyyəsində bu filmə nəzarət vardı. Nəsiminin anadan olmasının 600 illiyi şərəfinə müəyyən tədbirlər keçirilməlidir. O cümlədən Heydər Əliyevin şəxsi nəzarətində olan bir hadisə idi. Güclü, güçsüz insan yoxdur. Kamil insan var, bir də cahil. Cahilin tərzi həyatı, heyvanatın tərzi həyatı ilə doğrudan da uyğundur. Qılınç, küllü qırğın, din, Allah xofu. Hamısı hökmranlıq üçün gərəkdir sənə. Kamil insan cümlə aləmin sirrinə vaqif olacaq. Və heç nədən qorxmayacaq. Rasim Balayev bu rola təsdiq olunduqdan sonra buna ağız büzənlər də var idi. Məsələn, o zaman məsul vəzifədə çalışan Qurban Xəlilov Rasim Balayevə heç cür Nəsimi rolunda görmürdü. Amma ona etibar edirlər və bu etibarı doğruldur. Çox gənc olmasına rəğmən Nəsimi obrazı bugünün özünə qədər Rasim Balayevin ən uğurlu rolu hesab olunur. Bugünün özündə də ona Nəsimi deyə çağıran insanlar var. Əgər sən həqiqətən qan tökmək tərəfəri olmasaydın, mən sənə səcdə edərdim, Şah. Teymur Təbrizdə 7000 Azərbaycanlını diri-diri divarlara hördürüb. Yağış yağanda indi də divarlardan qara qan sızır. Bəs Naxçıvanda, Əlincədə tökülən qan bizim qanımız deyilmiş, Şah. Təbrizə əlim çatmır mənim. Naxçıvanın Əlincənin də öz hakimi var. Mən bu cəmaatı qoruyuram. Azərbaycanı qırğına vermək bahasına qoruyursan, Şah! Təbrizə dəlin çatır. Naxçıvana, Şəkiyə, hətta Gürcüstana da. Məxfi müqavilələrlə, hamını Teymurla döyüşə hazırlayırsan. Digər tərəfdən də gözləyirsən ki, Teymur bütün hakimləri gücdən salsın. Azərbaycanda Şirvanşahdan qeyri-qudurətli hakim qalmasın. Nəhayət aşkar oldu ki, sən hətta fəzli də öz siyasətinə qurban verirsən. Məyər biz belə danışmışdıq, Şah! Onun dilindən çıxan hər bir söz bizim üçün doğma və əzizdir. Xüsusilə Nəsiminin öz qəzəlini söylədiyi epizodu xatırlamaq istəyirəm. Udun səslənməsi və Rasim Balayevin Etməgil qəzəli. Üzünü məndən nihan etmək dilərsən, Etməgil. Gözlərim, yaşım, rəvan etmək dilərsən, Etməgil. Yandırırsan könlümü eşqində, Məlum oldu kim, Anı rüsvayı cəhan etmək dilərsən, Etməgil. Çünki eşqin məskənidir könlümün viranəsi, Həsrətani məkan etmək dilərsən, Etməgil.
Naxçıvanda çəklikdə olarkən biz Fəzlullah Nəiminin qəbrini ziyarət etmişdik. Gözümüzün önündə idi Nəsimi filmində həmin epizod. Və Rasim Balayevin dilindən "Ey müsəlmanlar, bugün ol yar hünhan ayrılır" qəzəli çoxlarını çəkiliş meydançasında kövrətmişdi. Deyilənlərə görə çəkilən insanlar arasında, epizodik rola dəvət olunan insanlar arasında göz yaşını saxlamayanlar da var idi. Ey müsəlmanlar, bugün ol yar hünhan ayrılır. Ağlamayım, neyiniyim? Çün gövdədən can ayrılır. Ey sənə mizran əlindən naləbüzar eylərəm, gözlərimdən sana səndəryayım man ayrılır. Ol səbəbdəndir ki, mən bimar rəncur olmuşam. Xəstə köllüm mərhəmi ol dərdə dərman ayrılır. Taqətim, səbrim tükəndi, onsuz ah, mən neylərəm? Əqlimi şeyda qılan ol, çeşmi fəddan ayrılır. Elə hesab etməyək ki, sadəcə olaraq aktyora, baş rolun ifaçısına ssenarini veriblər və o da ssenarini oxuyub dediyi sözləri əzbərləyib və kinoya çəkilib. Yox, belə deyildi. Nəsimşünaslarla, saatlarla, bəlkə günlərlə keçirilən söhbətlərin nəticəsində bir obraz yaranmalı idi. Baxışlar, mimika, əl hərəkətləri, bütün bunları dərindən mənimsəmək lazım idi. Hesab eləyək ki, çox gənc olan, institutu yenicə bitirmiş aktyor üçün bu nə deməkdir? Aktyor üçün təkcə söz demək vacib deyil. Baxışlarla, mimika ilə və əlbəttə ki, jestlərlə öz fikirlərini çatdırmaq çox vacibdir. O şeyxdir, adi insan deyil və İmadəddin Nəsimidir. Ölümə gedir Hələb şəhərinə. Həyatının son günləridir. O epizodlar hədsiz dərəcədə təsirli. Lərim nuri, iki aləmdə varım, ardasan.